Orta məktəblərdə keçirilən ilk buraxılış imtahanının nəticələri ötən gün açıqlandı və bəlli oldu ki, prosesdə iştirak edən 26 mindən çox şagirddən yalnız bir nəfər maksimum nəticəni toplaya bildi. Sumqayıtda yaşayan və liseydə təhsil alan 11-ci sinif şagirdi ilə əməkdaşlarımız həmsöhbət olublar və bu qədər şagird içərisindən bir nəfərin ən yüksək balı toplamasına mütəxəssislər əslində qənaət bəxş hesab edirlər. Amma çox təəssüf ki, nəticələri ilə barışmayıb canına qiyan qiyan. Ağdam rayonunun Orta Qərbənd kəndində yaşayan 17 yaşlı Şəfayət Məmmədov özünü tövlədən asdı. Əvvəlcə danışaq Respublika üzrə ən yüksək nəticəni əldə edən Ruslan Məsimovdan. 17 yaşlı Ruslan Sumqayıt şəhərində yerləşən Nizami Gəncəvi adına Texniki və Təbiət İlimləri Liseyinin məzunudur. 11-ci siniflərin buraxılış imtihanında bütün suallara düzgün cavab verərək, maksimum nəticəni əldə edərək 300 bal toplayıb. Deyir, cəmi 5-6 ay sadəcə riyaziyyat və Azərbaycan dilindən məşğələyə gedib. Əsas məqsədi ali təhsilini xaricdə almaqdır. 290-280 gözləyirdim. Xaricdə təhsilə davam etdirəcəm. Ölkələrdən hələ ki Türkiyədən mənə bir universitetdən cavab gəlib. Amma digər ölkələrdən Koreya və Çexiya var. Kompüter elmləri sahəsində təhsilimi davam etdirmək istəyirəm. Azərbaycan dili riyaziyyatı həmişə yaxşı olub. Bəs yaxşı ən zəif hiss etdiyim fən hansıdır? Məncə mənim ən zəif fənnim kimyadır, onun da səbəbim, yəni fənnin ümumiyyətlə mənim üçün olmadığını hiss edirəm. Yəni, məhz o səbəbə görə də Azərbaycanda oxumağı tərcih etmədim, çünki burada birinci qrupa verəcəkdim, orada da kimya var idi. Bəli, Ruslan 26 mindən çox şagird arasında ən yüksək nəticəni göstərib. Rəsmi məlumatlara görə prosesdə iştirakı nəzərdə tutulan 26.491 nəfərdən 376 nəfər imtihana gəlməyib. Qaydaları pozduğu üçün 7 nəfərin nəticəsi ləğv olunub. Ekspertlər deyir, əvvəlki illərlə müqayisədə maksimum nəticə əldə edən az olsa da, ümumi göstərici mənfiyə doğru dəyişməyib. 250-dən çox bal toplayanlar kifayət qədərdir. Zəif nəticələr isə daha çox bölgələrdə müşahidə olunub. Ağız Safa istiqamətində həmçinin saatlı və digər hansı ki 15-16 aprel tarixində imtihan verilmiş ərazilər vardı. Həmin ərazilərdə şagirdlərin nəticələri demək olar ki tam yüksək səviyyədə deyil. Müqayisə aparsaq biz Bakı şəhərinin hansı ki 4 rayonunda imtihan olmuşdu, Binəqədi, Səbail, Nizami və Sürəxanı rayonunda səhv etmirəmsə, yəni burada imtihan verən şagirdlərlə biz həmin rayonda, həmin ərazidə imtihan verən şagirdlərin müqayisəsi apardığımız zaman ortada kəskin bir fərqi müşahidə edirik. İmtihan nəticələrindən narazı olanlar üçün qarşıdakı günlərdə onlayn apliyasiya prosesi təşkil ediləcək. İmtihan nəticələrindən narazı olan abituriyentlər varsa, həmin şəxslər müvafiq olaraq, məsələn 15-16 aprel tarixində imtihan vermiş şəxslər 16-19 may aralığında Dövlət İmtihan Mərkəzinin apliyasiya komissiyasına müraciət etmək üçün daxil olmadılar Dövlət İmtihan Mərkəzinin saytına və oradan qeyddən keçmədilər ki, onlar apellyasiyaya müraciət etsinlər. Ümumi imtihan istiqamətlər üzrə nəticələr elan olunduqdan sonra apellyasiya komissiyası fəaliyyətə başlayacaq və hər hansı bir şagirdin iradı varsa və yaxud da deyək onun imtihan zamanı sualla səhvlik aşkar edibsə, həmin şagirdin xeyrini əlbəttə bunlar Dövlət İmtihan Mərkəzi tərəfindən hesablanacaq. Onu da deyək ki, aprelin 22-si, 23-ü və 29-u 30-unda keçirilən buraxılış imtihanlarının nəticələri bayramdan sonrakı həftə ərzində mayın 25-nə dək elan olunacaq. Səbinə Qurban, Royal Muğanoğlu, ARB Xəbər.